Falan böyle. Hadi. Tahminen 3 yıl bundan evvel. Ben bu kararı kabul ettim. Artık gemi hazır. Gemi hazır. Gör ne kadar şargoy. Ha? Ne kadar şargoy. Sizin şerefinize. Yani tahminen 3 yıl bundan evvel. Evet. Sizin jübileyinizi kaydederken. Şurada tahminen 3 yılda. Yanvar. Az kalır. 20. yılın yanvar ayı. Yanvar ayı dedim. Yanvar. Jübiley. 14. Meclisinde. Yanvar 14. 3 yıla kalıp da 1 ay kalıp. 1 ay. 1 ay kalıp. 1 ay yarım 1 ay kalıp. Dedim ki karar kabul ederim ki nöbeti. Ben nöbeti. Gemi Hoşbaht Müəllimin adına olacaktır. Ve amma için sürpriz olmuştu. O cümleden korkmak mıydı? O bilmirdi benim hediyem ne olacak. Hediyem de bana bu oldu. Görürsen önce denizde mende neçelilerdi de hayatımı denizde görürsen. Ben size çok teşekkürümü bildiririm. Hürmetli Firizdin. Doğrudan da bana büyük bir kıymet verdiniz. Benim doğrudan da çok büyük bir hediye elediniz. Bu bircə məni o yox bütün neftçilərə olan sizin hörmətinizdir. Ümumiyyətlə siz elə bizi ilə bir 10 il bir yerdə işləmişsiniz. O vaxtlar bir yerdə. Sonra da elə prezident olandan sonra da elə gözünüz bizim üstümüzdədir. Bütün nailiyyətlərimiz sizi ilə bağlıdır. Hamsı ilə siz fərəhlənirsiniz. Bizə də fikir verirsiniz. Təşəkkür edirəm deməli sizə. Çok büyük iş gördünüz. Ben bir gün demek olar ki en hoşbaxt günlerimden biridir. Ha, her şeyi gözleyerdim. Ama denizde benim adıma gemi olsun. Vallahi bunu hiç yatıp yuxuda da görebilmezdim. Bu adaletlidir. Ha, adaletlidir. Bu da özü de ki tanker. Bildiniz, bu mesele ondadır ki bilirsiniz ben bütün gemilerde demek olar ki olmuşam. Ama tankerde de deyorsan olmasan olmasan. Çünkü hava bərk külök olanda başka gemiyle qırağa çıkmak mümkün değildi. Görsen bu tankerlerden biz qırağa çıkardık. Hörmətli prezident, belədir ki, əgərləri insanın bədənini sən bir neft sənayesi adlandırsan, gemiçilik onun ayaqlarıdır. Bitti. Gəmiçiliksiz biz heç bir şey, nə dənizdə yataq açmışıq, nə işlər görmüşük, nə eləyirik. Bunlar hamısı gəmiçilikdən əlaqədərdir. Çünki ayrı cür biz suda ayrı iş görə bilməzdik. Özdə bu gəmiçilikin obri gəmiçilikdən, dəniz gəmiçiliyin fərqi ondadır ki, obrilər birbaş bir limandan başqa limana gedir. Amma bu açıq dənizdə gedir, yaxınlaşır. Ha, odur ki, bütün bu kollektivə öz təşəkkürümü bildirirəm. Bu böyük vəzifədir. Daimən nə deyim? Mən bir də təkrar edirəm ki, bu mənim ən xoşbaxt günlərimdən biridir. Ha, mən sizə necə minnətdarlıq eləyim, necə təşəkkürümü bildirim. Sağ ol, mənim əlimdən nə gələr? Ancaq onu bilirəm ki, sizin xatırınızı dünya qədər istəyirəm. Və ölənə qədər də siz mənim yadımdan... Mən Cənab Heydər Əliyev, nə söz, mən heç vaxt yadımdan çəkməyəcəm. Sizin adınıza bu gəminin olması, bu hesab edirəm ki, çox ədalətlidir. Bu düzdür, bir nadir bir haldır. Bəlkə də deyə bilərəm ki, yeganə bir haldır insanın sağlığında. Onun adına gəmi deməli verilir, gəmiyə onun adı verilir. Amma bu ədalətlidir. Siz bilirsiniz ki, mənim sizə çox böyük hörmətim var. Həm mütəxəssis kimi, əfsanəvi neftçi kimi, gözəl insan kimi və sizin bax, bugün bizimlə bərabər burada olmağınız bir çoxlarını ruhlandırır. Ki elə bu yaşda da adam gümrahtır, sağlamlığı da yerindədir və öz optimizmlə, bu nikbinliklə hamımızı, necə deyərlər, daha güzel işleri görmeye ruhlandırır. Ona göre tebrik ederim. Çok sağ ve ben demiştim jübiley tedbirindeki bu tankerin açılışını beraber eləyəcəyik. Bak bugün de geldi. Sizin
o kadar işimiz var. Ne kadar bu oyla beraber gelip burada tankerin bırakılmasında iştirak edemeyiz. Doğrudan da bizim hamımız için, burada olanlar için büyük fakirdir. De, biz size hamımız burada oturduğunuz minnettarımızı bildiririz. Sağ çok olun, sağ olun. Sağ olun. Ben prezidentle bir yerde lent keserim. Ha, bunu yaddan çıkartmak olar hiç. Ben...